Təsəvvür edin, siz satış əməliyyatını daxil edirsiniz. Məsələn, müştəri üçün tur paketi yaradırsınız. Bu zaman payment deadline, yəni son ödəniş tarixini seçirsiniz. Bu tarix avtomatik olaraq müştərinin son ödəniş tarixi bölməsinə düşür. Sistem həmin tarixi yadda saxlayır və vaxtı çatanda sizə xatırladır. Ana səhifədəki bildirişlər bölməsində bu məlumatı görə bilərsiniz. Əlavə olaraq, satış hesabatları menyusuna daxil olub, bütün satışların ödəniş tarixlərini ümumi siyahı şəklində izləmək mümkündür. Eyni məntiqlə satış zamanı daxil etdiyiniz uçuş tarixləri və otellərin check-in, check-out tarixləri də sistem tərəfindən avtomatik izlənir. Uçuş tarixi yaxınlaşanda, yaxınlaşan uçuşlar siyahısında, otel tarixləri yaxınlaşanda isə yaxınlaşan check-inlər bölməsində əks olunur. Yəni, sistem sizin yerinizə bütün bu tarixləri yadda saxlayır və sizə vaxtında xatırladır. Sadəcə, satış zamanı məlumatları düzgün daxil edin. Qalan işi sistem özü görür. Beləcə nə ödəniş tarixi, nə uçuş, nə də otel girişi sizdən qaçmayacaq.